Daxili İşlər Nazirliyi sosial şəbəkələrdə yayılan və bandatilin istintaqında insanlara işgəncə verilməsini əks etdirdiyi iddia olunan fotolara münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə o görüntülərin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində çəkilməsi yalandır. Bu görüntülər tərəfimizdən diqqətlə araşdırılıb. Fotolarda əks olunan şəxslərin heç bir Azərbaycan vətəndaşı deyil, şəkillərin çəkildiyi yer də Azərbaycan deyil. O ki, qaldı fotoların birində Azərbaycan bayrağının görünməsinə, Azərbaycan bayrağını dünyanın istənilən bir yerində harasa qoyub, onun şəklini çəkmək mümkündür deyə açıqlamada bildirilir.